Azərbaycanda hava şəraiti kəskin dəyişəcək. Milli Hidrometeorologiya Xidmətinin rəisi Nazim Mahmudov bildirib ki, fevralın 15-i və 16-sına gözlənilən hava şəraiti əsasən yağmursuz keçəcək. Onun sözlərinə görə, bu günlərdə mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu 10-15 dərəcə olacaq. Həftə sonu isə havanın temperaturunun aşağı düşməsi gözlənilir. Yağıntılı hava şəraiti olacaq. Onu da qeyd edək ki, həftə sonu havanın temperaturunun kəskin aşağı inəcəyi, qar yağacağı, bölgələrdə şaxt olacağı ehtimalı var.